yazdım belə gəmli rəvayət. Birinə qarşı vardı məndə məhəbbət. Bir vaxtlar onu çox sevirdim, vurulub sanki mələk bilirdim. Gəldi vətənə xidmət müddəti, dedik pozmayaq bu məhəbbəti. Aramızda bağladıq biz əhdi peyman, sabah gedirəm əlvida sevgili canan. Dedi sağ salamat get gəl sevgilim, səndən başqasını sevməz ürəyim. Sağollaşıb gəldim anamın yanına, dedim yaxşı bax sən əziz canına. Anamdan alıb xeyir duanı getdim xidmətə, güvənmişdim o vəfasızda olan sədaqətə. Etdim mərcəsinə ön cəbhədə xidmət, bitdi artıq mənim bu xidmətimlə vayət. Sevincə qayıdıb gəldim evimizə, dost tanış şərik oldu sevincimizə. Sən getdim sevgilimin telefonuna, çox təəssüf ki zəng çatmadı ona. Anamdan soruşdum sevdiğim hardadır, anam kövrək halda dedi o uzaqlardadır. Başqa birinə könül verib birik o qız, sadiq olmayıb səni qoydu yalqız. Pula sattı o müqəddəs sevgini, belə vəfasıza vermə pak qəlbini. Bir neçə vaxtdan sonra anam dedi mənim əziz canım balam. Yaşın keçir qocalıram mən, qara saçlarıma düşürdən. İstəyirəm sənə gözəl toy edim, sonra bu həyatdan rahat gedim. Sən əskərlikdə olanda, vətən keşiyində duranda, qonşumuzun qızı qoymadı məni tək. Səndə bir ömür boyu sev ver ona ürək. Onlar axı bizə deyil yad, atanın ruhu da olar şad. Anamın dediği kimi etdim, o qızı mən ürəkdən sevdim. Birbirimizə olduq həyat yoldaşı, sevib sevilərək olduq söz sirdaşı. Davam edirdi yavaş yavaş həyat, İşlərimdə gedirdi rahat rahat. Ötdü keçdi ömürdən